Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugün hazır yuxadan çox dadlı, doyumlu qəlyanaltı hazırlamışam. Pizza dadında bir qəlyanaltıdır, çox ləzzətlidir. İndi keçək qəlyanaltının hazırlanma qaydasına. 10 ədəd lavaş götürmüşəm. Yumru istənilən lavaş olar. Lavaşı rulet kimi bərk bükürəm. Hamısını bıçağla doğrayıram. Lavaşı tək-tək də doğramaq olar. Doğradım lavaşların hamısını. Açıram belə. Doğradığım yuxaları pişirəcəyim formaya boşaldıram. Əlimdən açıram hamısını. Başqa bir qaba 3 ədəd yumurta sunmuşam. Bura 1 stəkan süd əlavə edirəm. 60 ml duru yağı. Duz, istiyot, zövqə görə istənilən ədvanı qata bilərsiniz. Bunları yaxşıca qarışdırıram. Alınan qarışımın hamısını yuxaların üstünə əlavə edirəm, doğradığım. Qarışdırıram. Qarışdırdıqdan sonra formanın hər yerinə gələcək şəkildə yuxaları yayıram. Çəngərlərin üstündən belə bastırıram. Hamısı eyni olsun. Doğradığım qırmızı yaşıl biberlərdən üstünə əlavə edirəm hər yerinə. Listə yapışmasın deyə listi yaxşı yağlaya bilərsiniz ya da yağlı kağız sərə bilərsiniz. Doğradığım pomidorlardan düzürəm. İstənilən tərəvəzi əlavə eləmək olar, soğan da doğramaq olar. Arzuya görə. Xırda-xırda doğradığım sasikalardan üstünə düzürəm. Sasiskanı kalbasa ilə pişmiş ətlə də əvəz edə bilərsiniz. İstəyə görə. Üstünə rəndələnmiş hollandı pendiri sərpişdirirəm. -180 dərəcəlik sobada pişirirəm. Qəlyanaltım pişdi, hazır oldu. Artıq sobadan çıxartmışam. Çox yaxşı pişib. Pizza dadında bir qəlyanaltıdır. Hazırlanması da çox asandır. Təşəkkür edək, qəlyanaltımız necə alınıb. Çox ləzzətli pizza dadında bir qəlyanaltıdır. Siz də hazırlayın, hazırlayıb yiyin, hər kəsə öncədən nuş olsun deyirəm. Videomuzu beğenmeyi, dostlarınızla paylaşmayı ve kanalımıza abone olmayı unutmayın.